Gördüyünüz kimi biz 2. Fəxri Xiyabandayıq. Bu da heç də təsadüfi deyil. Bugün milli qəhrəmanlarımız General-Mayor Polad Həşimov və Polkovnik İlqar Mirzəyevin şəhidlik zirvəsinə ucalmasından 2 il keçir. Məhz milli qəhrəmanlarımız başda olmaqla torpaq uğrunda döyüşən, şəhid olan hərbiçilərimizin cəsarəti, şücaəti və iradəsi sayəsində 30 ilə yaxındır davam edən torpaq həsrətinə son qoya bildik. Milli qəhrəmanlarımızı ehtiramlanırıq. Allah torpaq uğrunda canlarından keçən bütün şəhidlərimizin məkanlarını cənnət eləsin. Vaxtınız xeyir olsun Səmaya xanım. Bugün mərhum general-mayorumuz, milli qəhrəman Polad Həşimovun şəhid olmasından 2 il keçir. Bir daha sizə bununla bağlı başsağlığı veririk. Allah bütün Polad başda olmaqla şəhid olan hərbiçilərimizin məkanına cənnət eləsin. İlk olaraq bu sualdan başlamaq istəyirəm ki, Səmaya xanım, bugün bir ana olaraq Polad Həşimovu xatirələrinizdə necə yaşada bilirsiniz? Polad Həşimovu heç vaxtı ürəyim gəlib deyə bilmirəm ki, Polad Həşimov şəhid olur. Onu deyirik kimi yaşadır. Mən elə bilirəm ki, xalqın yanındadır, evimizdədir, əskərlərinin yanındadır. Haçaqsa gələcək. O cürə xatırladıram mən onu. Ama mən bilmirəm. Şəxsən mən 2 ildir, mən heç ora gidə bilmirəm. Gelib heç orada qala bilmirəm. Tələsirəm, evə çatım. Elə bilirəm ki, o... Onun həyətdə abidəsi, mən elə zənd edirəm ki, harası əgər getmişəmsə, Polad gəlib, qapı bağlıb, həyətdə qalıb, özümü istəyirəm, tez bu evə çatdırım, qapını tez açım. Ona qapı bağlamaz. Beni zəndirəyim. Bir neçə gün öncə biz müqəddəs Qurban Bayramını qeyd etdik və hər bir şəxs bayramlarda, xüsusi günlərdə ailəsini və yaxınlarını sevindirmək istəyir. Bəs Polad necə bu günlərdə sizi necə sevindirməyə çalışırdı? Ən çox nə vaxt və necə sizi sevindirə bilir? Mən bizim bu müqəddəs Qurban Bayramı günlərində sən gəlirdi mənə, hal-əhval bilirdi ona, neyinirsiniz, nə arzu deyirəm, yaxşıyı, sağol, yaxşıyı, mən bulam, siz neyinirsiniz? Deyirdi, biz də yaxşıyı, siz neyinirsiniz, siz? Mən onun danışığından anlayırdım ki, o hər şeyi az danışmayı çox sevirdi, çox danışmayı istərdi. Hiss edirdim ki, o dəqiqə beynimə gəlir, bin Qurban Bayramıdır. Polad məndən bilmək istəyir ki, görün biz neynəmişik, qurban kəsmişik mi, kəsməmişik mi? Deyirdim, mənim oğlum, biz yaxşıyıq, sağ ol. Allah köməyin olsun. Neynirsiniz, sardasınız, deyirdim. Deyirdim, evdəyik, ya bağa getmişiksə, bağdayıq, haradasa. Hiss edirdim ki, o məndən soruşmaq istəyir ki, mənə qurban kəsmişsiniz mi? Mən o dəqiqə ona çatdırırdım, hə, mən bu. Qurban almışıq, kəsmişik bir qurban. Paylamışam, bir payda necə cəmata paylayayım ki, birini evimizə götürmüşəm. Qalanı paylamışam, hə deyirdi, çox sağ ol ayana. Mən deyirdim, sən neymirsən, nə varsan, deyirdim, mən də yaxşıyam ona, sağ ol. Mən də onu öz əskərlər də deyir. Mən də quzular almışam, deyirdi. Qaldırıb posta uşaqlara vermiş, uşaqlarıma deyir. Qaldırıb uşaqlarıma vermişəm. Qoy özləri kəssinlər, necə istəyirlər, orada pişirsinlər, yisinlər postlarda. Mən də eləmişim. Necə baxırsan, ayana deyirdim, çox sağ ol, mən yaxşı. Sağ ol, ağlı balam deyirdim, sağ ol, yaxşı eləmsin. Bax, Qurban Bayramı nə olacaq? Belə xatırlayıram, indi 2 ildir mən Qurban Bayramında Poladdan sonra qurban kəsməmişim. Onu mən bilmirəm, gələcəkdə. Uşaqlar var, eləyərlər özləri, neynəyərlər özləri, öz işlər. Amma mən onu eləyə bilmək, siz həyat boşluğu üçün olmalısınız. Şəhid olması xəbərini ilk eşidəndə
ağlınızda neler keçdi? İnandınız mı bu xəbərə, yoxsa hələ də inana bilmirdiniz? İnana bilmədim, inanmadım. O her gün mənimle danışırdı. Böyle gün olurdu ki, iki defa mənimle danışırdı. Lap gece saat 12'de de varsa, bir işlemiş de varsa, o elə bir vaxtı olan kimi zəng edirdi mənə. Ama aynı 12'sindən eşitdim ki, Tovuzda hadiseler başlayıb, Tovuz hadiseleri. Hemen günü mənə zəng eləmədi. 12'si mənə zəng eləmədi. Eşitdim hadiseler, dedim yəqin bu hadiselerde. O dəqiqə bildim ki, Polat özünü çatdırıb oradadır. O dəqiqə elə bir gözümün qabağındaydı. Bildim ki, Polat dayana bilməz. Çünki o öz saldıqlarını əskərlərim deyirdi. O deyirdi, onlar mənim balalarımdır, mama. Mənim böyük balalarım olardı deyirdi. Dedim, mənə bu özünü çatdırıb ora. 12-si gündüz gözlədim, zəng elədim, telefonuna cavab vermir. 13-ü zəng elədim, telefonu cavab vermir. Elə bil ki, mənə darıxma gəlir, partlayıram, elə bil özümə yer tapa bilmirəm. Düşürəm hadiyəcə, aşağı həyətə çıxıram. 8 dəfə düşdüm, çıxdım ayın 13-ü günü həyət. Heç nə yoxdur, zəng eləyirəm, telefon yanımda. Zəng eləyirəm, cavab vermir. Zəng eləyirəm, cavab vermir. 13 gecə oldu. Gecə elə bir qətiyyən pəncərələrin qabağında qaldı. O aynadan baxıram, bu aynadan baxıram, keçirəm bu tərəfdən baxıram. Yox, telefon da əlimdə zəng eləyir, xəbər yox. Amma ondan qabaq 11-i onun mənimlə danışanda dedi ki, ana, uşaqlar kəndə gediblər, maşın göndərim, sən gəl mənim yanına, mən də təkəm evdə. Onu özümə bağışlamayacağım, öyle ne kadar sümüklərlə bağışlamayacağım özümə. Mən ona yox dedim. Dedim atam, yox, havalar istidir, gələ bilmərəm. Amma 14-ü günü saat ardısa 11 saat olardı. Gördüm həyatımızdə, darxıram, bax qalmışam, deyirəm sənə, düşürəm həyata 8 dəfə. Düşdüm, çıxdım, heç nə yox, heç səs yox, sıraq yox, kimdən soruşuram, heç nə yox, heç nə demirlər mənə. Bir de baktım ki, hayatımızda uşaqlar dayanıb, yad uşaqlar tanımadıyım. Dedim, Allah'ım görürsün, ne olub, kime gəliblər bunlar? Maşınlar bir-bir, iki-iki, hayatda çoxalır. Ne var bilmirəm. Saat ardısa 12 yarısı zad olardı. Mənə dedilər ki, Tovuzda atışma olub, Polat da orada olub yaralanıb. Təsəvvür edeyim siz, mən necə olaram. Bir ağızdan dedim ki, Allah'ım, Poladımın yaralansın, iki kişi olmasın, iki kolu olmasın, quru nəfəsi olsun. Axı, mənə demişdilər yaralanım. İki qoyun qurbanım birdən kəsərəm, Poladımın quru nəfəsi olsun. Olmadı. Onu bileyim həyat, cəmatla. Hələ mən anladılar ki, yox. Xəstədir, yaralıdır. Amma mən qurbanımı dedim, ax. Sonra dedilər ki, niyə anlatmışsan? Qat bir ölür. Dedilər, yaralanıb da qəbələyə, qospitala varırlar. Elə bir anlıq bir çığırıq vurdum, dedim. Qəbələdə qospital var da. Qəbələyə niyə qospitala varırlar? Ondan sonra dedilər ki, heç niyə anladı öldürürsün? Deyim ki, yaralanıb. Gözmüyüm, şəhid oldum. Onu mən təsəvvür eləyə bilmirəm, necə qəbul edəm. Çox çədim. Həddindən artıq çədim. O elə gün olurdu, iki dəfə danışırdı. Elə gün olurdu, bir dəfə danışırdı. Mən ona deyirdim. Deyir, bana bağışlayıb, yəni vaxt eləyib. Deyirdim, atam bağışlayıram. Bilirəm, şun hər bir şeydir, çatım işte. Ev yox, ona da tərin arıxat olma, heç bir canı sağ olsun. Amma bilirdim, hər bir şey ağır işte. Bilirik ki, hərbçi həyatı çox çətin və ağır olur. Onlar səngərdə hər an ölümlə üz-üzə, göz-gözə gəlirlər. Bəs bu çətinliklər barədə sizə danışırdım ki, ana, bir gün mən şəhid olsam, bunu etməzsən, bunu edərsən.
Bu barədə sizə nəsə danışırdım? Yox, qətiyyən o şəhid olanım sözünü demirdi. Mən ona deyirdim ki, Polat, bəxsə da neçə ildə işləmsən, çıx gəl. Bir atışma, sərhəddə atışkəs pozulub deyəndə özü dözə bilmirəm, həqiqətə dözə bilmirdim. O öz əlim belə yumruq tutub belə vururdu ürəyin üst tərəfdən. Deyirdi, ayana, məndən qorxma, mənə elə bir ad qoymuşsunuz ki, qorxmayın mənə, mən Poladam. Mənə heç nə olmaz, əlim belə vururdu, gətirib sinəsə. Qorxma, deyirdim mən. Ömrümdə heç vaxtı 28 il orduda işlədi, hərbi sirri vermədi. Heç vaxtı hərbi sirri vermədi. Orada da nə qədər yorğun evə gəlsə də evinə gülə-gülə gəlirdi. Yorğun gəlirdi ha. Nə olurdu ki, qalxırdı posta, uşaqların yanında qaranlıq olurdu. Gecə olur, qalırdı posta ki, uşaqların. İki günlərlə. O qalırdı posta, uşaqlarla qalır. Deyirdi, mən böyük oğlanlarım oradadır. Öz uşaqlarım deyirdi, mənim qəhrəman uşaqlarım, nə bilim, yüzdən ad deyirdi olur. Qəhrəman balalarım, böyük oğlanlarım, hamısı oradadır deyirdi. O öz əskərləri gəlir, danışır. Rusqalım belə məhəddəl qalır. O iki gündən sonra evinə gəlirdisə, o yorğunluğun, evi gələndə ayaq qapısının üstündə palçıqlı, tozlu, səngərdə olan uşaqda. Amma gülə-gülə gəlirdi. O nə yorğunluğunu hiss elətmirdi, nə çətinliyini hiss elətmirdi bizə. Qeyri-adi bir uşaq idi. Həqiqə qeyri-adi dedi, evdə evlatlar olub da hamısını anayı biz böyütmüşük. Tamam qeyri-adi bir uşaq idi. Hər bir çətinliyə dözürdü. Yorğunluğunu heç vaxt hiss elətmirdi. Heç vaxt yorğunluğu hiss elətmirdi. Ya da hər bir sirri heç vaxt danışmırdı. Bir dəfə o, amma. Aprel döyüşlərindən sonra həqiqi çox yorulmuşdu. Ya onda dedi ki, ay, da yorulmuşam. Dedi, istifaya ərzə yazmışam. Dedim, mən balam, niyə yazmışsan? Dedi, ay, yorulmuşam. Yenə demədi ki, niyə? Dedi, yorulmuşam, ona görə yazmışam istifaya ərzə. Da çıxartmadılar. Torpaqlarımızın azad olunması xəbərini sizə necə çatdırmaq istəyərdi. Heç deyirdim ki, ana, bir gün torpaqlarımız azad olunsun, səni bu yerlərə aparmaq istəyərəm. Həmişə deyirdi, Allah qoysa, torpaqları özüm azad eləyəcəm ona. Torpaqları özüm azad eləyəcəm, deyirdi. Onun bir dənə kadrı da var. Deyir, Allah qoysa, bu bayraq buradan götürüləndə Şuşaya sancılacaq. Onu demişdi o. Sonra Şuşa azad olan sonra Şuşaya iki dəfə dəvət elədilər, məni getmədim. Dedim, o Poladın arzusu idi, mən gedə bilmərəm ora. Getmədim. Həmin axşamı getmədim deyib etiraz edən axşamı Poladı yuxuda gördüm. Gördüm ki, bilmədim Şuşa olduğum bir düz yerdi. Otlar olub burada, yanıb otlar. Yanmış şəkildə arxa tərəfi qayadı. Mən o düz yerdə dayanmışam, Poladı axtarıram, belə axtarıram. Bu, o qaya tərəfdən çıxıb, gəlib mənim qabağımdan yüqrək keçdi, avtomat qucağında köhnə sovetin vayeni, hərbi hissəsi var idi, sarı rəngdə paltarlar. Həmin paltar əynində, papağı başında rusun. Avtomat qucağında mənim qabağımdan yüqrək bu dərə tərəfdən çıxdı, mən dayanmışam belə. Elə buradan getdi ki, getdi, o biri dərəyə tərəf düşdü, görmədim, daha görmədim, necə olsa bilmədim. Amma mən həmən günü Şuşaya dəvət eləmişdilər ki, Şuşaya səni aparmaq istəyirik, mən etiraz eləmişdim. Bu gecəsi yuxuda gördüm. Ondan bir xeylaq keçəndən sonra elə fikirləşdim, bu nə idi mən gördüm. Mən bəlkə Poladın arzusu idi Şuşanı almaq deyirdi, özüm sancacam ora bayraq. Özüm azad eləyəcəm torpaqları. Qarabağı mən azad eləyib Qarabağlılara verəcəm deyirdi. Onun qəlbinə dəydi. Getmədim onun arzusu idi Şuşaya. Sonra dəfə bir də yenə gəldilər ki, Şuşaya getməliyik. O bir çıxış var, heç aldıqların qabağında mən eləmişəm. Bilmirəm, baxmışsınız, baxmamışsınız ona Şuşada xüsus təyim. Onda belə özümü qıstım, çox sıxıldım. Dedim, yaxşı, gedərəm. Getdim Şuşaya, gəldim. Gələn axşam yenə Poladı yuxuda gördüm. İki dəfə onu yuxuda görmüşəm. İki dəfə. Gördüm bu evdə, stolda. Divanda mən oturmuşam, stol qabağımızda. O yüzdən də Polat gəldi, oturdu.
general formasında. Papağı da başında, stolun üstüne ellerim koydu belə, mən qabağımda, üzbe yüz oturdu, güldü. Güldü, mən yuxuda gördüm. Oy, mən qalxdım, tiki atıldım, yuxudan qalxdım, yoxdur. Bugün Polad'ı görmüş olsaydınız, ona ne demek istiyordunuz? Polad, düzdür, Azərbaycan milli qəhrəmanıdır. Mən Polad'ıma, Polad'la mən fəxr eləyirəm. Ona görə Polad'la fəxr eləyirəm ki, o öz valideynlərinin xalqının başını çaldı. Özünün yoxluğuna valideynlərinin və xalqının başını çaldı. 30 il Qarabağ torpağı həsrətində yaşayanlərə Qarabağı Polad'ı verir. Mən belə düşünürəm ki, Qarabağ Polad'ın şəhidliyinə başlar. Polad aldı Qarabağı verdi Azərbaycan xalqına və bizim xaricdə yaşayan vətəndaşlarımızə, hamımıza. Hələ gelirdilərsə deyirlərdi ki, başımız həmişə damaqlı olur, başımız aşağı olur ki, son torpağımız ermənilər alır. Ancaq xanım balıları, indi Polad'ın əskərləri var, xaricdə orada burada yaşayan. Onlar hamısı zəng eləyirlər ki, indi bizim başımız uzadır. Ona görə mən Polad'ı işimdən diri hesab edirəm. Mən elə bilirəm, Polad yaşayır. Polad xalqın ürəklərində və yanlarında. Belə hesab edirəm mən. Amma çox çətin. Səmayə ana, şəhidlər bir ölər, min dirilər deyirlər. Bugün də Polad Həşimov hər bir Azərbaycanlının qəlbində yaşayır və hər birimizin qəlbində Polad kimi olmaq arzusu var. Bunun özü sizə necə təsir edir? Bilirsən, o mənə belə təsir edir. Mən xalq bölünəndə mənə pis təsir edir. Xalqımız neçə ildir, torpağımız deyib. İndi gərək bölünməsinlər, biri olsunlar. Torpağımızı azad eləmişik. Əgər biz Azərbaycan xalqıyıq, Azərbaycan vətəndaşıysa bir olmalıyıq. Onda Poladın ruhu daha da şad olar ki, mənim xalqım, mənim şəhid olmayımla bərabər, yəni məni unutmurlar, birdirlər, bir olurlar. Poladın ruhu şad olar onda. Amma gəlib belə arada negatif hallar olanda, əlbəttə, mənim üçün də çətindir, onun üçün də çətindir, amma o ölməyib, heç vaxtı mən Qəbələliyə, mən Qarabağlıya, mən filan, indi otururlar, gəlir, burada çox adamlar, mən filan yerdənə, mən filan yerdənə, mənə pis təsir eləyir. O mənə pis təsir eləyir ki, onda mənim oğlum niyə gedir şəhid olurdu ki, o torpaqları bölmürdü axı. Hamısı bizimdir, deyirdi, Qarabağımızdır, bizim balalarımızdır, bizim vətənimizdir. Gərək biz bir olaq, inşallah. Biz xarici düşmanlardan özümüzü qoruya bilsək, özümüzü azad edə bilsək, gələcəyimiz yaxşı olardı. Bizim evlatlarımız, indi gələn gənc evlatlarımız var, bizim körpələrimiz var. Onları hamısı dünənlərin Qızıldaş qəsəbəsində Qaradağda bir idman klubu açıblar Polad Həşimovun adına. Açılış sübdə oranı açmaq istəyəndə də bizi dəvət eləmişdilər və dünən də orada başlayıblar işə. Bizi ora çağırmışdılar, dəvət eləmişdilər, getdik. Bir balaca uşaq gördüm orada. Mən. Boydan da çox balaca idi. Çoxları dedi hamilə. O uşağın sözü mənə tamam başqa cür bir təsir bağışladı. Əyildim o, üzündən öptüm, orada idman elədilər. Öptüm üzündən. Başını sığalladım o. O mənə dedi ki, ayana Polad Həşimova, Allah rəhmət eləsin. Birinci sinifə gedərdi yəqin ki, uşaq. Boydan da çox balıca cılız bir uşaq idi. Mən belə düşünürəm ki, gör körpələrin ürəyində necə bu. Körpələrin ürəyinə necə girib Polad Həşimov. Ona görə də gələndən bu gecə mən fikirləşirəm. Bizim belə klublarımız, belə məktəblərimiz, məktəbdə gedən uşaqlarımız,
Belə şeylərlə çox mariflənsinlər. Bu daha yaxşı olar. Bir də axşam vura bir uşaq gəlmişdi. Haradasa o da olan uşaq idi, 4-cü sinifə zada gedərdi. Durub bizimlə görüşüb gedəndə o uşaq gəldi mənimlə görüşdü. Öptü məni, mən də onu öptüm. Deyək ki, ama ürəkdə heç nəyi salma. Bilirsən, bu körpələrin belə danışıqları, davranışları mənə bir anlıq belə gətirir ki, Polat sağdır. Belə düşünürəm. Ancaq sonra ətrafa baxıram, hey, gözüm yolda qalır, yox. Generalımızın qisası döyüş meydanında alındı. Və biz 30 ildən sonra öz doğma torpaqlarımıza yenidən ayaq basa bilirik. Bəs bu necə? Bir milli qəhrəman anası olaraq sizə təsəlli verə bilirmi? Bilirsən, mən milli qəhrəman anası olaraq mən yenə də deyirəm. Qarabağın azad olması 12 iyun hadisələrindən başladı. 12 iyun hadisələrindən başlamaqla bizim xalqımızın balaları, əskərlərimiz hamısı Polad dedi. Biz Polad Həşimovun qisasını almaya qalxırıq, qalxdılar da. Ayın 27-sindən bizim prezident qərar verdi, döyüş qərarı verdi. Mən həmin bu qələbəni Polad qələbəsi hesab edirəm mənim balam. Ona görə ki, mən xalqımın balaları deyirəm. Xalqımın balaları mənim balalarımdır. Əgər Polad onlara mənim əskərlərim mənim balalarımdır deyibdirsə, mən də deyirəm. Xalqımın balaları mənim balalarımdır. Və onlar Polad Həşimov deyib, torpaqlarımızı azad elədilər. Mən onlara sağ olsun deyirəm xalqımın balalarına, qeyrətli balalarına, qeyrətli oğlanlarımıza, ordumuza, ordumuzun əskərlərinə çox sağ olsunlar deyirəm. Torpaqlarımızı azad elədilər.